Navimax, sevdikləriniz daim yanınızda. Salam əziz avtosfer izləyiciləri, bugün biz yol hərəkəti qaydaları, eyni zamanda 2024-cü ilin əsas elementlərindən biri olan Yaşıl Dünya Cənab Prezidentin tapşırığı ilə hansı ki bu il elan olunub, bu mövzuda danışacağıq. Qonağımız Milli Məclisin deputatı, bizim dəyərli dostumuz Vüqar İskəndərovdur. Vüqar müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Bildiyiniz kimi Cənab Prezident artıq qərar verdi. 2024-cü il Yaşıl Dünya Həmrəylik ili elan olundu və Azərbaycan 2024-cü ildə də beynəlxalq bir tədbirə ev sahibliyi edəcək. Biz ətraf mühitin qorunmasından danışarkən ilk növbədə avtomobillərin ətraf mühitə vurduğu zərəri də bilirik. Təkcə rəsmi məlumatı deyirəm, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatıdır bu. Bakı şəhərində ətraf mühitin çirklənməsinin 80% avtomobillərdən ixrac olunan zəhərli qazların miqdarı ilə ölçülür, çoxdur. Və bildiyiniz kimi qərar da verilib, 10 ildən artıq istehsal ilə olan avtonəqliyyat vasitələrinin ölkəyə gətirilməsi qadağandır. Daha nə kimi işlər görə bilərik ki, dünyamız yaşıllaşsın və bu istiqamətdə hamımız həmrəy olaq. Təbii ki, bu qərar veriləndə biri inciyir, biri küsür. Məsəl üçün, maşın alverçisi deyir, bu mənə sərf eləmir. Biri başqa şey fikirləşir. Taksi sürücüsü deyir ki, bəs mən ucuz maşın alıb yaxşı pul qazanmaq istəyirdim. Amma biz sağlamlığımızı da düşünməliyik. Gələcəyimizi düşünməliyik. Uşaqlarımızın sağlam böyüməsini düşünməliyik. Sizin də fikirləriniz bizə maraqlıdır. Çox sağ olun dəvətiniz üçün və düşünürəm ki, çox maraqlı məsələlərə toxunursunuz. Mən əvvəla qeyd etmək lazımdır ki, 2023-cü il bizim üçün çox uğurlu bir il kimi yadda qalacaq və düşünürəm ki, əsasən də 19-20 sentyabr antiterror əməliyyatları, antiterror tədbirlərinin keçirilməsi və artı ərazilərimizin 100%-ə sahib olmağımız və 2020-ci ildəki vətəndaş qələbəmiz, həm də 23-cü ildəki onun tamamilə yekun təsdiqi bu ili Qızıl Hərflər tarixi yazacaq. Dünyada yeni çalışmalar var. Qarşıdan 2024-cü il gəlir və qeyd etdiyiniz kimi 2024-cü il Cənab Prezident Yaşıl Dünya namlı həmrəylik ili elan eləyib. Həmin 24-cü ilin payızında ölkəmizdə BMT-nin iqlim üzrə ən böyük tədbiri COP29-cu, yəni 28-də keçirilib, 29 tədbir keçirəcək və bilirsiniz ki, bəlkə də indiyə qədər müstəqil dövründə ölkəmizə bir tədbirlə bağlı ən çox insan gələn dünyanın bütün ölkələrində böyük olan üçün nümayəndənin gələn bir tədbirdir. 70 minlə yuxarı insanın gələcəyi gözləndi. Bilirsiniz ki, ölkə prezidenti bundan bağlı müşavirə keçirildi və o da qeyd etdi ki, indiyə qədər keçirilmiş bütün tədbirlərin ən böyüdür və müddət də böyükdür, yəni bir neçə gün yox, 2-3 gün yox, 10 günə yaxın müddətdə ölkəmiz dünyanın qlobal anlamda ən böyük insan əhatə eləyən bir tədbirin ev sahibliyi eləyəcək. Bu həm də bizi təbii ki, dünyada hal-hazırda baş verən həm siyasi, həm iqtisadi və əsasən də hal-hazırda dünyada həyacan təbiri çalınan ekoloji tarazlığın pozulması ilə bağlı məsələlərdir və bu da həmin COP29 tədbirində düşünürəm ki, çox Bakıda, Azərbaycanda çox uğurlu təşkil olunacaq bu, biz bunu əminik, çünki çox vacib qərarlar da verilə bilər yəni. Və çox vacib də qərarların verilən platform olacaq. Və kifayət qədər də bunun üçün Azərbaycanın haqqı da var. Azərbaycan artıq bir neçə ildir ki, yaşıl enerji ilə bağlı çox böyük işlər görür. Təbiətdən gələn küləklə, hava ilə, günəşlə, alınan enerji ilə bağlı Azərbaycan kifayət qədər investisiya yatırıb və artıq bu sahədə dünyanın diqqət mərkəzindəyik. Avropa İttifaqı ilə bayaq da sazişimiz artıq mövcuddur. Bilirsiniz ki, Avropa İttifaqı rəhbəri Azərbaycana Bakıda olanda Mustafa Ullay da bilirsiniz Bakıda oldu və artıq müqavilə bağlandı. Bu sahədə necə ki, hal-hazırda Azərbaycan enerji təhlükəsizliyindən çox yaxşı və tərəfdaşdır. Artıq yaşıl enerji ilə bağlı da Azərbaycan böyük potensiallı bir ölkə sayılır. Bilirsiniz ki, dənizdə, ümumiyyətlə burada külək daimidir və günəşlə bağlı da
işgal olmuş bölgelerimiz, asfaltiler və ümumiyyətlə ölkəmiz bu sahədə də təbiətin bu mənada bir möcüzəsi olan bir yerdir. Və bu təbiətdən olan bir enerji ilə bağlı Cənab Prezident çox iyi layihələrə imza atır və ona görə də biz bax, belə bir böyük bir bu sahə ilə bağlı olan böyük bir tədbirə ev sahibi edəcəyik. Təbii bayaq qeyd etdik, yeni çağırışlar var. Dünyada ekoloji tarzının pozulması ilə bağlı həyatın tədbiri çağırılır. Su ilə bağlı bir problem var. Şirin içməli su ilə bağlı artıq dünya hiss edir ki, çox böyük sınaqçılıq var. Dünya və insanlıq elə düşünür ki, bu daim olaraq var və həmiş olacaq. Amma bunu araşdıran insanlar, alimlər, ekspertlər söyləyirlər ki, bu sonsuz deyil. Biz artıq gələcəyi düşünməliyik. Gələcək nəsillər, indiki nəsillərin qoyduğu bu pis əmanəti azısını seçə bilərlər. Bu həm hava ilə bağlıdır, hava dişlənməsi ilə bağlıdır, ekoloji dediyimiz kimi aldığımız nəfəslə bağlıdır artıq və bunu özümüz söylüyoruz artıq. Gedirik kəndə deyil, tənzəmə var, Bakıda biz qeyd etdiyiniz kimi tamamilə havanın çirkli olmasından və yaxud da ki, istədiyimiz görə o oksijen alınmazımızdan şikayətlənirik. Bu təbiidir, çünki hər gün avtomobillər artır, insanların sayı artır. Bakı şəhərində tıxac almaqla parlamentdən bu yaxına çıxış elədim və birini göstərdim ki, Bakının mərkəzində dövlət idarələri və universitetləri məhlə şəkildə dövlət büdcəsində maliyyələşməyə köçürmək lazımdır. Demirəm, hər birini birdən-birə, bu böyük bir işdir, amma hər il artıq büdcədə, çünki büdcənin başnazirdə həmin iclasdaydı və büdcədə nəzər tutulması təşkil etdim gələn ildən və məhəllə şəkildə Bakının yükünü azaltmalıyıq. İndi bu mənada dövlət digər işlərdə görür, Qarabağ və Şərqi Zəngəzurda böyük şəhərlər, kəndlər salınır. Çox məntiqli bir məsələyə toxunursunuz bu qədər. Məsələn, çox maraqlıdır da, Kənd Təsərrüfatı Nazirliyi, şəhər məsələsində buna ehtiyac varmı və yaxud da dövlət sərhəd xidməti. Sərhəd qorumalıdır, şəhərin mərkəzində bir struktur və yaxud da bir çox idarələrin, universitetlərin özü, Kənd Təsərrüfatı nə aid olan, deyək ki, İqtisad Universitetini və yaxud da digərlərini nümayət çəkə bilər. Çox universitetlər. Yəni, özəl və s. Və bir çox idarələrin də ümumiyyətlə köçürülməsi mənə elə gəlir ki, müəyyən bir təsir göstərəcək. Amma ümumi təsirlər bir qlobal yanaşma tələb edir. Bu da mən elə bilirəm ki, ictimai nəqliyyatın inkişafıdır. Məsələn, siz bir millət vəkili olaraq ictimai nəqliyyatın bugünkü vəziyyətindən razısınızmı? Necə düşünürsünüz? Yox, mən... Və daha nələr olmalıdır? Düşünürəm ki, 90-cı illərin əvvəllərində ən böyük yanlışlardan biri tramvay və trolleybusların yığışdırılması oldu. Bu, həm birincisi şəhər əhəmiyyətini göstərir, o şəhər kvalitetini. Şəhərin, kənddən şəhərin fərqli olması asfalt və yaxud hündür binaların olması deyil. Şəhər kvalitetinə çox vacib elementlər var. Onlardan biri də tramvayların və trolleybusların mövcud olmasıdır və onların üstünlüyü haqqında çox uzun danışmaq olur. Qısa demək olar ki, öz yolları var, ən az. Kiminsə yoluna çıxmır, kiminsə yolunda hərəkət etmir, özünün yoluna çıxılmır və şəhərin mərkəzində hərəkət eləyir, həm dediyimiz kimi o kaloriti özündə əks etdirir, həm də yüklənməyə öz dəstəyini verir. Nə qədər ki, metro verir yerin altında, metrodun avazda böyük sıxlıq var və insanlar ona da şikayət edir. Mən də düşmüşəm bir neçə dəfə və həqiqətən görmüşəm ki, pik saatlarda metro da artıq demək olar ki, özünün o ənənəvi yükü daşıya bilmir. O ənənəvi o üstünlüyünü qorsaqlı bir yükü daşıya bilmir. Çünki yüklənib, çünki yerin üstündə də böyük problem var. Sonra ikinci məsələ, dediyimiz kimi, sıxlığın şəhərin boşaldılması. Burada qismən Qarabağ və Şərqi Zəngəzurda görülən böyük titanik işlər kömək edəcək. Çünki insanlar köçmələr başlayır, böyük qayıdış məsələləri var və Ağdam, Şuşa, Füzuli, Böyük Zəngilan, Laçın, Qubadlı, Hadrut qəsəbənin özü və böyük-böyük artıq şəhər tipində olan yerlərdir və infrastruktur ilə qurulur ki, Bakı ilə demiyoloji fərqi olmayacaq. Daha üstünlük olacaq, böyük magistral yolları var, keçidlər, körpülər, prospektlər genişdir, bütün infrastruktur nəzərdə tutulur. Bakıda problem nədir?
çox var biz danışırıq. Ən azad problemlerden biri şəhəri heç yer etmək mümkün deyil. Şəhərin konkret küçələri var mərkəzdə. Amma həmin küçə durur, maşınlarsa artıq avtomobillərsa. Mənim tanıdığım adam var ki, evindən bir maşın çıxırdı, 5 il keçib 4 maşın çıxır artıq. Özündə yoldaşında, onunla kızın təbiidir, çox yaxşı. Allah var etsin, heç bir sözümüz yoxdur. Ha, bu problemler bunu bilmir artıq. Yəni, şəhər durur, avtomobillərin sayı artır. Dövlət də burada biraz təbii ki, əl qoymağa çalışır. Yəni, bu da plastik deyil, belə böyüyə bilmir, şişə bilmir. Yəni, bu ölçüsüz deyil. Bu şəhərin, o dediyimiz mərkəzə küçələr həmişə belə qalacaq. Amma avtomobillərin sayı durmadan artır. Təbiidir, iqtisadi inkişaf artdıqca insanın avtomobillərin sayı da artacaq. Demək, buna artıq biz qlobal yanaşmalıyıq. Daha geniş formalıyım. Dövlət qismən, siz bəlkə qeyd etdiniz 10 ildən yuxarı maşınlara ölkə gətirilməsi. Bu iki şey özünə etibar edir. Ən əvvəla ekoloji, çünki digər köylü avtomobillərin o problemləri mövcuddur. O nəzər tutulmuyor buraxılanda, olan tüstüsü ilə bağlı, qazla bağlı çox böyük işlər məmələ gətirir. İkinci məsələ var burada, çox vacib. Yenə şəhərin görünüşü. Çox vacibdir. Daha müasir avtomobillər. Daha müasir və şəhərin görünüşü ilə bağlı. Çünki Bakı dünyanın digər mərkəzində olan bir şəhərdir Azərbaycan ümumiyyətlə. Və təbii ki, bu mərhələ şəkildə olunur. İnsanlar düzdür. İlkin olaraq hər bir islahat ağırlı keçir. Hər birimizə bir təsir göstərir. Zamanla öyrəşəcək. Hər birimiz onunla narahatçılıq keçirə bilirik. Amma dövlətin qarşısında məsələn daha qlobaldır. Dövlət yenə də onda vətəndaşı düşünür. Vətəndaş zamanla anlayır ki, nə yaxşı bunu olunubmuş. Ona o vaxt dəymişdir. Məsələn, taksilərlə bağlı məsələlərdə görünüşü, texniki baxışa keçirilməsi, illi məsələsi taksilərlərdə bir ajitaj yaratdı, narahatçılıq yaratdı. Çünki kifayət qədər şəhərdə avtomobillər köhnə illərin avtomobillərdir və onların demək olar ki, nə görünüşü, nə texniki tərəfi tamamı yararsızdır. Amma üşüyür şəhərdə və o insana deyəndə ki, isincə qalxır, məsəl üçün, artıq kriteriyalar var, amma belə olmalıdır, rəngi belə olmalıdır, texniki tərəflər tam saz olmalıdır və s. İlib yeni olmalıdır, artıq o insan təbii ki, təsir göstərir. Amma zamanla insanlar da anlamağa çalışır, dövlət bunları xalq arasında keyfindən etmir. Hər biri düşünülür, ölçülür, kişilir. Dəmin halda qayda qanun yaradılmalıdır. Siz özünüz də yəqin gördünüz ki, taksi sürücülərindən nə qədər şikayətdir. Təbii, təbii. Narkomanı, dəlisi, çox qadına qıza sataşanı. Daxili İşlər Nazirliyi hər ay demək olar ki, 8-10 sürücünü buna görə məsuliyyətə cəlb edir. Hər nə qədər düşmür, nə qədər qeyd düşmür, nə qədər əzalım bir, nə qədər insan var susub. Danıdığımız dəqiqə insan şikayət edir, ətrafımızda var, dostumuz danışır, qızı ilə bağlı olub, yoldaşı ilə bağlı olub, özü ilə bağlı olub, davranışlar, avtomobillərin problemi, yolda qalmağı, kondisionerin işləmir, yayda, qışda istiliyi yoxdur. Və s. sürücülərin etik davranışlarını bilməməsi lazım idi. Çox böyük bir qayda qanununa ehtiyac var. Qayda qanununa ehtiyac var. Yenə deyirəm, bunlar hər biri ağırlıdır. İslahatlar inqilabi məsələdir və hər biri ağırlı keçir. Xatırlayırsınız, bir neçə illər öncə insanlar texniki baxışlarını keçirmək üçün dövlət müvəqqəti yol müfəttişi saxladırdı, deyirdi, sığortası olmayanlar, arxada bir qaçıq arxasınca gedirdilər. Yəni çox belə bir ajitasiya yaranır bu mənada. Dövlət onu qarşısını aldı, artıq vaxtı çatdı, kamerada şəkil çəkir, insanlar artıq özü vaxtı-vaxtında gedir və indi də bu məsələ öz əlini tapıb. Belə deyil, amma yadınıza təzə vaxtdan bu danışırdı, şikayətlənirdi. Zaman keçdi, insanlar bu mənada, yəni dövlət bunu etməlidir və təbii ki, bununla bağlı düşünülür. Amma o şəhərdə dediyimiz o tıxac problemi, şəhərdəki bu gərginlik bir neçə məsələlərlə həllini tapa bilər, tamamilə tıxacsız Bakının, mən düşünmürəm ki, böyük şəhərlər bir çoxuna xarakterikdir. Amma hər halda böyük təsir göstərə bilər bu, dediyimiz kimi, yük azaldılması şəhərin mərkəzində hissələrdə, çünki daha çox iş yerləri, dediyimiz kimi, dövlət idarələri, publiklər, agentliklər, komitələr, evlər, çox böyük evlər dikilib mərkəzdə. İkinci məsələ, universitetlər, ali məktəblər və demək olar şəhərin böyük bir hissəsindən gələn axın mərkəz tərəfə gəlir və daralma gedir. Bu, insanın vəziyyətini çəkir. Mərkəz yumuşalmalıdır. Digər məsələ, avtomobillərin illə bağlı məsələsi, ekoloji ilə bağlı məsələ, şəhərdə təmiz hava ilə bağlı işlər görünməlidir və dövlət edir. Bunun üçün kifayət qədər qlobal işlər görür və dünyada cəlb olunmuşuq. Amma yenə də daxildə hələ də
belə biraz global yox, ölkə və regional məsələ kimi baxsaq, bizdə bu problemlər hal-hazırda mövcuddur. İctimai sektorda çox fəalsınız və insanlar arasında tanınırsınız, sevilirsiniz və mən əminəm ki, bu problemlə bağlı sizi narahat edənlər olub. Piyada vurma hadisələrində bir çox hallarda sürücülər məsuliyyətə cəlb olunur. Yəni, keçid var idi, yox idi. Nə olur olsun, sürücünün yaxası qalır əllərdə. Və bir çox piyadalar da bundan suistifadə edir. Yəni, sağ qalsa özü, ölsə yaxınları. Ki, sürücü illərlə onlara qulluq eləməlidir. Vaxtı-vaxtında olan bacarığı, evi və s. fərçiləri filan asılı vəziyyətdə salırlar, bilmiyorum. Yəni, siz özünüz də yəqin ki, bizim də paylaşdığımız görüntülərə baxırsınız. Evet, bütün hadisələrdə günah sürücüdədirmi? Ümumiyyətlə, bu yanaşma necə olmalıdır, necə dəyişməlidir ki, həm piyada öz məsuliyyətini dərk eləsin, həm də sürücü, yəni normal bir insan həyatı puç olmasın. Baxırsınız, deyək ki, bir idarə rəisidir, bir müəllimdir. Yolda getdiyi yerdə bir məsuliyyətsiz piyada qaçdı bunun qabağına, maşın bunu vurdu, bunun bütün ailəsi stres keçirəcək. Elə deyirlər ki, o maşın burada, o öldü. O öldü, canını qurtardı. Başa düşdük, onun da ailəsi əziyyət çəkir. Və sax, sürücün də ailəsi əziyyət çəkir. Ataya cinayətkar kimi baxırlar. Ataya məhkumluq verilsə, şəxsi işinə düşür ki, bu adam cinayətkardır. Məhkumluq yaşadı. Gələcəkdə oğlu hərbiçi olmaq istəyəcək, qoymayacaqlar ki, atam məhkum olur. Qızı dövlət işində işləmək istəyəndə deyəcəklər, atam məhkum olur. Qızına elçi gəlmək ki, atası adam öldürür. Yəni, bilirsiniz, həmişə piyadanın haqlı tərəfini görürük. Bəs bu sürücü yazığın da bir tərəfi var da. Bu da axı, bütün ailə dağılır, bütün stres, bunun mənəvi əzabı. Siz, yəni, bir millət vəkili olaraq bu problemlərin, bu məsələlərin həllini necə görürsünüz? Yəni, bütün hadisələrdə, yəni, heç kim istəməz əslində belə hadisə olsun. İndi olubsa, bunun başqa hüquqi yolları da olmalıdır. Siz necə görürsünüz bunu? Maraqlı bir məqamdır. Yüzlərlə belə faktlar verir. Müraciətlərin sayı-sabı yoxdur. Hətta dost kimi deyən də var, rəsmi müraciət edən də var, bunlarla bağlı. Çünki qanunvericilikdə istəyirlər şansı bir dəyişmələr olsun. Bir də hüquq dövlət konsulluq komitəsimiz olduğumuz üçün təbii ki, bu sahəyə uyğundur. Onun üçün müraciətlərin sayı çoxdur. Və biz parlamentdən öncəki fəaliyyətimizə də illərdir bunu işlədik. Və həmişə mənə düşünürüm bu məsələ. Burada bir qarışıqlı məsələdir. Bilirsiniz, hörmətli mən. İnsan yarım saat əvvəl sən ola bilər, piyada keçən bir mülkədar, biraz sonra üçüncü ola bilər. Avtomobili saxlayar, keçər bir dükana getmək üçün, piyada olarsan. Bəli. Sonra da avtomobili saxla bilər, sürücü olarsan. Yəni bu qarşılıqlı məsələdir. Bütün piyadalar sürücü ola bilməz, amma bütün sürücülər sonra piyada olar 100 var, qarşılıqlı piyadadır. Yaxşı teoriya. Bəli. Demək, burada qarşılıqlı məsələ var və mən düşünürəm ki, gələcəkdə qanunvericilik bununla bağlı yumuşamalar olmalıdır. Məsələn, nə kimi? Yəni, istintaq doğru aparılırsa, hansı vəziyyətdə istəyir olsun, əgər piyadanın, vurulanın günahı varsa, mütləq sürücüdə artıq immunitet olmalıdır. Nəyə görə? Bu əsr qeyd etdiyiniz məsələlərə görə. Hər bir onda avtomobil otursa sürə bilərik, potensial cinayətkardır. Bir anlıq, sən avtomobildə rul şarxasındasansa, bir özünün gəlb, kənarda atan adam orada atdı, ona bir zədələndirsə... Bilələr də var, yəqin bilirsiniz. Bilirik, bunlar da. Yəni, bu məsələdə bu çox təbii ciddi işlənməlidir. Mən demirəm ki, hal-hazır bizdə bu mənada tamamilə vəziyyət ağırdır, yox və yaxud da ki, tamamilə qanun dəyişilməyək, yox. Amma istintaqın gedişi ilə bağlı. Çünki insanlar, mən son vaxt nəyə görmüşəm? Düşünürlər ki, zolaqdırsa, elə bil həyətində gəzir. Elə bil ki, həyətində... Həyət, zebrada... Elə bil ki, onun üstündə, elə bil ki, o həyətində gəzir. Evindən çıxıb, keçir o bir həyətin o tərəfindən. Digər. Çox, yəni, bu mənada var. İnsanlar anlayırlar ki, harada varsa yol... Başa düşdük. Burada tənzimə olmalıdır ışıqla. Bu yoxdursa, sən keçə bilərsən. Amma o demək deyil ki, tamamilə insan gəldi, insan fikirli ola bilər, sürücü də yenə deyirəm, nə ola bilər, başı qarışa bilər, fikirli ola bilər, görməz, tormoz yaxşı işləməz, dayaq... Bəli. Və
problem bizim kanunda da var mənim bax yeri gəlmişkən deyim. Kanunda piyadalarla bağlı 4 məsuliyyət növü var. Biri operativ nəqliyyat vasitələrinin yoluna çıxmamaq, ona yol vermək. Bəli. Biri svetoforda qırmızı işıqda hərəkət etmək, yəni sürücü necə qırmızıdan keçir, piyadada. Keçiddən istifadə etməmək və ən vacibi yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin qarşısına qəflətən çıxmaq. Bax siz dediyiniz məsələdir. Ən ağırdır. Keçid varsa elə deyir yol mənimdir. Amma siz bir maşına baxmalısınız, görməlisiniz. Yəni bu situasiyada piyada vurulursa dediğim gibi de yine sürücü. Acı tohumuzu işlemeli hiç onu bilmedi. Bir anlıktı teknik. Az önce biz danıştık yol nəqliyyat hadiselerinden mesela telefon. Sürücü de başı karşı telefonu görmedi, vuracak. Çok bir bela. Çok da böyle hadiseler olubdu. Ve maraqlıdır ki, sürücüler ilkin olarak hadise yerinde deyir ki, ne olmuştu? Düzün deyir. Mesela başım telefona karışmıştı. Sonradan artık onu vəkil öyrədir, komşular, dostlar öyrədir ki, belə demə, belə deyir. Ama hadisə yerində ilkin olarak ne desə odur. Mesela Yasamalda bu yaxınlarda iki kadını Mercedes vurmuşdu. Sürücü şu an kimi dedi ki, telefona baxırdım, görmədim. Sonra dedi ki, yox onlar mənim qəflətən yoluma çıxmışdı. Yəni belə situasiyalar olur. Burada dünya podcastında məncə baxılmalıdır. Məsələn, məhkəmə tədbirləri var. Çox yaxşı analiz olunmalıdır. Mən hal-hazırda bununla bağlı desəm yalan olar tamamilə öyrəndiyim dünya podcastında məsələlər var. Amma hər halda inkişaf etmiş ölkələrin praktikasında tam bizə kimi deyil. Yəni mütləq sürücü məsuliyyət daşıyır, məsələsi yox. Piyadanın da məsuliyyəti nəzərə alınır və istintaq doğru aparılır və əslində vəziyyətin necə olmağı bizə çox asılıdır istintaqın gedişindən. Ki mütləq surətdə bilinməlidir ki, insan qəflətən çıxdı siz deyirsiniz 4 kriteriyalardan. Əgər keçid varsa, keçidin üstündə avtomobil vətəndaşı vurursa, avtobanda vurursa, onda necə ola bilər? Necə ola bilər? Tamamilə məsuliyyət sürücünün üzərində olsun. Keçid qoyulub, dövlət buna xərc çəkir, keçid qoyub. Sürət yeridir ora, hər halda 90, ən az 90 sürür. 90-dan böyük, yuxarı ola bilər, yollarımız var. Orada piyada vurulursa, onda bax, bura baxılmalıdır bu məsələ, baxılmalıdır. Ki orada ümumiyyətlə piyadanın nə işi var bu məsələdə? Mütləq surətdə nəzərə alınmalıdır. Keçidlər yoxdursa, mümkün deyilsə, tamamilə bir şey yoxdursa, orada siz demişsiniz, xətlər qoyulmalıdır. Hər istəyir olsun. Xət qoyulmalıdır. Sürətə də aldıb xətlər qoymaq lazımdır. Xətlər qoymaq lazımdır. Sürətlə məqədə qoymaq lazımdır. Məsələn, bizim cənub qapımız, Qaradağ yolun yəqin gedib gəlir. Bəli, təbii. Nə qədər keçidlər var, amma nişan yoxdur. Nişan var, keçid yoxdur. Doğrudur. Bu bizim özdə qapımızdır. Doğrudur. Bütün transit yüklər, qonaqlar gəlir, gedir. Sonra ikinci şahid var, bunu qoyduğumuz sizin istifadə edirəm bizim imkanlarımızdan. Böyük yollarımızda bir neçə əsas təsdiq ərazilərdə çox sürətlə dəyişən nişanlar, yol nişanları. Nədir? 70 göstərir, sən 70-i get, başlayanı gördüyün, o qədər sürətlə aşağı salınır ki, sən artıq 40-50-yə düşdü, 40-50-yə düşə bilər, 30-a düşə bilər, birdən-birə. Çox sürətli, çox yəni çatdırmırsan onu və sözlə bunu şahidi özüm olsa gördüm. Həmin o dediğiniz yolda bir neçə, bəli, Baş-Qazax yolu ərazisinin 2 kilometrliyində belə problemlər mövcuddur. Yəni ona diqqət olunmalıdır. Düşünürəm, adiyyatlı qurumlar bizi dinləyirsə, ərazini müayinə eləməlidir. Bir müayinə eləməlidir, belə problemlər də var. Çox aktual bir mövzudur və bu mobil telefon məsələsinə istəyərdim toxunaq. Artıq Avropada araşdırmalar, təhlillər aparılır və belə qənaətə gəlinib ki, bugün yol nəqliyyat hadisələrinin əsas səbəbləri sırasında sürətdirsə, 8-10 ildən sonra bu yerdə, birinci yerdə mobil telefondan istifadə dayanacaq. Yəni, yol nəqliyyat hadisələrinin səbəblərinin birinci sırasında. Bugün biz nə etməliyik? Sürücülər bu mobil telefonu əllərindən yerə qoysunlar, düşən arxasında diqqətləri yolda olsun. Mən sevməyəcəklər bu sözlər, amma gəlməyə qaldırmaq lazım. Dünya politikası. İnsanı biraz maliyyə ilə maddi çıxanda dünya bunu keçir. Hatırlayıram, uşaq idi, biz alnım dərkliyilə danışırdıq və mən onu öyrəndim, oxudum. Elə qanunu qoyulublar sərt. Hətta o vaxt bir elat gəzirdi tramvayda bir markanın verməməklə güllələnmə verilmişdi. Belə bir məsələ var indi. Məlum, tariximizin dövrlərində xatırlanır. Xatırlanır və sonra insanlar ümumiyyətlə insanın hansı millətdən, ilkdən, dindən asılı olaraq insanın konkret xislətləri var.
xisləti var. İnsan mini qabağı belə gülüb, indi də gülür. 10 mini qabağı necə ağlayıbsa, indi elə ağlayır. Necə sevib, elə sevib, indi necə qısqan, belə qısqan, necə paxıllıq edibsə, 100 mini qabağı da, indi elə paxıllıq edir. Yəni bunlar dəyişməyən xarakterlər var. İnsan xisləti var, konkret olaraq. Bir insana məxsus, təbii. Və onlardan biri də insan biraz fikir verdim ya, psixoloji məqamda, onları araşdırmışam da deyirəm. 2 yaşında uşağa bir dənə mənfi söz öyrədin və onun yanında, ondan ya qabaq ya sonra gözəl bir hikmətli bir söz öyrədin. Və bir gün sonra gəlin, onu sorursun. İnsan xisəliyyət uşaq, ən təmiz məxluqdur axı. Baxın, özüm söhüşləri, folklordur da onları və eyni şeylər, daha yaxşı deyə bilər. Nəyəsə bu birisinin o zaman lazım bu birisinə. Bu insanın demək xisəliyyətində var. İnsan biraz qanun pozmağa, nə qədər görün dünyada qanun sərtləşib qanunlar var. Əl kəsən, cinayətlə bağlı nə qalan, yenə orada qutarıb, qutarıb, yox. İnsan öldürülmüb, bitibmi, yox. Cinayət qalıb, yəni artıb. Demək insan, nə qədər varsa, cinayət var, cəza olacaq, nə qədər insan varsa, qaydalar pozulacaq, pozanlar olacaq. Amma əsasən də dövlətin burada rolu onun azaldılması siyasətinə keçirməkdir. Və bunlardan biri də biraz qanunsətləşdirilməsidir. Təhlükəsizlik kəmərinə görə kamera cərməsi var, amma mobil telefona görə yoxdur. Yoxdur. Amma Daxili İşlər Nazirliyi son vaxtlar bu kameraları, xüsusi texniki vasitələri o qədər yeniləyib, müasir cihazlarla əvəzləyib ki, mən bir çox görüntülərdə baxıram ki, məsəl üçün, kəmərə görə cərmə olan sürücünün görüntüsü var da, görür ki, həm də telefon əlindədir. İkinci cərmə artıq. Məsəl üçün, o cərmə yazılmır ama görə. Və yaxud da sığortaya görə cərmə olunur. Bəli. Amma həm də görür ki, əlində telefon da var. Bəli. Sığorta görə olunur. Onu yaza bilmək yaxud. Sürət həddi, deyək ki, 10 manatlıq radara düşür. Amma telefonun cərməsi deyək ki, 40 manatdır. Siz sürücü qismində, yəni ki, maşın idarə edirsiniz ki, siz nə kimi problemlər görürsünüz yollarda? İstər yol infrastrukturu, nişanlar, bayaq danışdınız. Və sürücülərimizin yanaşması, aqressiyadan tutmuş bir çox psixoloji vəziyyətə qədər. Sizin dilinizdən bunları eşitmək maraqlı olardır. Çox maraqlı bir şey deyim sizə, bax, elə ən birincisi gəlim telefonla bağlı. Ya sürücün olayı özüm sürəndə. Qarşımızda, yanımızda, artma bir. Qeyri-adekvat hərəkət eləyir, mən 100% əminəm ki, telefonla və hər vəzə gedib onu keçməyə çalışıram, görürüm, hələ yanılmamışam. Baxıram ki, maşın qeyri-adekvatdırsa qarşımda, bilirəm ki, görürəm ki, hatta insan telefondadır. Ya danışır, ya yazır. Sürücünün də fikri yolda deyil. Hə, bax, o dəqiq hiss olunur. Avtomobilin gedişindən hiss olunur ki, avtomobil adekvat olmayan, formada gedir, hansısa bir cızığa çıxır, həddə çıxır, tormuz verir təhlükə etdiyi yerdə və ya xətti təhs gedir, maşın sıxır və s. cürbəcür hərəkət edir. 99%-ində mən onu xanım sürücülərdə müşahidə eləmişdim ki, yəni sürüşündən seyirəm ki, xanımdır, gəlib baxıram sizin dediniz kimi, görəm ki, həqiqətən xanımdır. Siz amma telefonu müqayisə eləmişsiniz, o da maraqlı yanaşmadır. Daha hansı problemlərimizi görürsünüz onlarda? İkinci problemlər hələ ki, sürücü mədəniyyətimiz istədiyimiz kimi deyil. Bir aqressiya var və bizim yol polisi sistemində işləyən, Hüseyin Fəzilə işləyən bir dostumuzun bir sözünü xatırladıram. Bir gün dedi ki, heç sosialdan çıxmır. Dedi, təsəvvür edin, bütün şəhər telefonlarını bir saatlik söndürürük və bütün də yol, yol polislərini yığırıq gələcəyi. Bir saat ərzində nə baş verir? İflic olacaq. Təsəvvür. Və əsasən də nə ilə mən bu əlaqələndirirəm? Təbii. Bir saat yox, qormam, 10 dəqiqə kifayətdir. Və siz, mən təsəvvür edirəm, nə qədər cinayətə olacaq. Təkcə insan adam vurmaqla, maşılmaqla yox. Aqressiyayla. Mənə yol ver, dala vermədin, sən keç, mən keçim. Bax, burada problem, xaos burada olacaq hələ. Yəni, bu mənada düşünürəm ki, o insanlar elə bir, biraz o evdən çıxanda, biraz elə bir hamı yox kütləvi halda, amma görünür. Biraz güdümsəmirik, elə bir aqressiya var cəmiyyətdə. Bu megapolis məsələsi var, təbii anlayıda, megapolislərin xas məsələlərin biri də o. Amma biz bir-birimizə bəlkə də çox vaxtda, ona baxmayacaq, psixoloji məqamdır bu da, biz tıxaclar və yaxud da ki, baxırsan ki, adi bir yerə sıxılma var, maşın getmir. Və çatırsan məqama, görürsən adi bir avtomobilin yol daralıb, avtomobilin normal saxlamaması və bir-birindən orada, nə bilim, söz güləşdirməsi ilə 10 min dənə maşın artıq daldan axıda əziyyət çəkir. Şəhərə əziyyət çəkir, insan getdiyi yerə çatmır və s. Gedişmə, əlbəttə. İkinci məsələ,
çox görüb, amma narahat olan bir məsələ var. Təzyiq yardım maşınlarına, yanlış ödəm maşınlarına biz dünyada olduğu kimi, Avropanın çox vermiş ölkələrdə olduğu kimi hələ yanaşmırıq. Buna izə çəkirlər. Onun bilərlə yol vermək insanlar görürəm. Qabağın gedən maşınlar görürük. Hər bir kişi məcmə ilat bildirmişəm. Mən heç vaxt elə şey, amma artıq dözməyən, çünki bu mübahisə və müzakirə olmayan məsələdir. Məsələn, təcil yardım və yanlış öndürən maşınların üzərinə kamera yerləşdirib, belə sürücüləri ictimailəşdirmək və çəkib görmüşünü yol polisinə yönləndirmək. Bu da çəkindirici məsələdir. Mənim düşünməmişim. Effekt verər. Effekt verər. Bilinsə, kütləviləşsə, ictimailəşsə, belə bir şey var. Düşünürəm ki, zamanla, çox uzaq çəkmədən zamanla effektini verə bilər. Çünki, bax, bu artıq insani məsələdir. Bununla nə qədər qanun da olsa, nə qədər qayda da olsa... Bəraq da sən ondan daha çox tələsə bilməzsən də, yəni o bunu başlamaq lazımdır. Təsirsənsə də, onu bırak təsirməlisən yenə də. O yenə müzakirə olur bir məsələdir. Orada insan taliyidir. Yenə insanla bağlıdır. Xəstəli insandır, evdə də əşyalar insana məhz olmasın. Bütün məsələ insan sökənməlidir sonunda olaraq. Sən insansansa, bunu anlamalısan və belə təəssüf olan məsələlər var. Dediyimiz kimi, çox vaxtda sürücü mədəniyyətinin aşağı olan sürücülər kifayət qədər olması ucbatından hətta dediyimiz tıxacılar, problemlər yaranır. Üçüncü, mənə narahat edən, biraz da qonağım gələndə, qonaqla bir yerdə olanda biraz mənə sıxan bu tanıdığı məsələ səs inanlarının kütləvi surətdə şəhərimizdə olmasıdır və hətta inkişaf etmək olan ölkələr var ki, bunu hətta keçiblər və çox sakitliyi var. Səs inanının verilməsi ən sonuncu bir məsələdir. Bizdə dostumuz Vaqif Əsədovun yaxşı bir sözü var, deyir, biz toy eləyəndə siqnalla eləyirik, yasa gedirik siqnalla, salamlaşırıq siqnalla, zarafatlaşanda da siqnalla. Yəni bu bir mədəniyyət. Düşünürəm ki, bizim ümumiyyətlə təfəkkürümüzdə yol hərəkət təhlükəsinə bağlı bir çox şeylər dəyişilməlidir. Və Vüqar müəllim, bir sonuncu olaraq bir sualım var. Amma zamanla məncə, zamanla tənzimləyəcək. Bax, bu gün sizin dedikləriniz yəqin ki, bir 10 nəfərə, 20 nəfərə təhsil eləsə, bir 10 nəfər, 20 nəfər də ona desə ki, bu siqnal bir mədəniyyətsizlikdir. Siqnalın istifadə qaydaları var. İki halda, şəhər içində yol nəqliyyat hadisələri və təhlükə yaranırsa bunun qarşısını almaq üçün digər sürücünü işıq və səs siqnalları ilə ayırtmalısan, xəbərdar eləməlisən. Respublika əhəmiyyətli yollarda da, yəni magistral yollarda da ötmə əməliyyatı apararkən digər sürücüləri xəbərdar eləmək üçün bir siqnal verə bilərsən. Yəni qanun buna icazə verir, bundan başqası yoxdur. Amma ona uyğun cərimə də tətbiq edilə bilmir, çünki mən onun bir məntiqini görə bilmirəm. İnspektor, mən laq polisəm, gəlib sizi saxlasam ki, siz maşında siqnal verdiniz, deyəcəksiniz, yox, Nurlan elədi. Mən nə bilim, siz elədi. Onu tənzimləmək, qanunda yazmışıq, amma tənzimlənməsi biraz gəlizdir. Vüqar müəllim, biz də bayaq danışdıq bu ekoloji təmiz mühitdən, şəhərdən və mikromobil nəqliyyat vasitələri, deyək ki, velosipedlər üçün, skuterlər üçün şəhərimizdə zolaqlar salınır. Bir çoxları da narazılıq edir ki, bizim yolumuzu niyə kəsdilər, nə edilər. Amma mən hesab edirəm ki, yol hamımızındır. Skuter sürənin də burada payı var, velosipedçinin də, avtobusun da, piyadanın da və avtomobil sürücünün hamında. Siz necə baxırsınız, şəhər içində bu zolaqların salınması öz-özlüyündə gələcək üçün nəyə təşviq edəcək? Velosiped sürənlərinin sayı artacaq, yoxsa necə olacaq, skuterlər və s. Ümumiyyətlə, skuterlərlə bağlı mən bir dəfə sizinlə müzakirə elədik, qanunda bir boşluq var. Hələ onların bir nəqliyyat, hansı nəqliyyat növü olduğu müəyyənləşməyib. Onlar qayda postada nə cərimə olunacaq, nə piyada kimi cərimə olunur, yoxsa velosipedçi kimi cərimə olunur. Hələ bunlar açıq qalıb, yəqin ki, bunları da mən əminəm ki, siz növbəti ildə parlamentdə bir gündəmə gətirərsiniz. Parklanma məsələsinə necə baxırsınız, nə fikirləşirsiniz? Bax, bu barədə biz sizin düşüncələrinizi bilmək istəyirik. Yeni növ, bax, belə yüngül formalı nəqliyyat vasitəsi demək olar, velosiped etmişsiniz demişəm, bunun hələ bir mahiyyəti araşdırılmalıdır ki, ona bir dəqiq bir qanun tənzimlənməsi üçün forma olmalıdır. Mən düşünürəm ki, çox uzaq olmayan zamanda, hətta bir gəlin ola bilər, obesitlər ola bilər, yaxın zamanlarda skuterlərlə də bağlı mütləq qanun salınır. Çünki artıq sayı artır, kütləvi haldadır və yenə şəhərin mərkəz hissələrində avtomobillərlə bir gedirlər. Çox yanından gəlsən, çox yer kimi keçir dayandığın yerdə. Bir kifayət qədər sürəti var. Sürəti var,
artıq baxırsan şifor dayanırlar, sağa baxır, sola baxırlar. Amma üşütmə yerləri dar olduğu üçün çox elə gedir keçə bilər ki, sürücü onu hiss eləmək. Qapa çıxa bilərsən, bilmirsən. Döndürə bilərsən, bilmirsən. Və səhvə ilə axır. Və o mənalı olar. Yəni sağından, solundan, qarşından nə vaxt keçəcəyini bilmirsən. Ümumiyyətlə, onlar orada olmalıdırlar məsələsi var. Bu qanunla tənzimlənməlidir. Onların avtomobil yollarına çıxa bilərlərmi məsələsi olmalıdır. Və yaş həddi. Mənə elə gəlir ki, burada velosipedçilərdə necə ki yaş qoyulub, ümumi istifadədə olan yollara velosipedlə 14 yaşdan yuxarı. Skuter məsələsində də ona sürət olduğu üçün 16-dan baxmaq olar. Mütləq sürət. Mən əminəm ki, mütləq sürət. Onun ən yaxşı variantını tapacaqsınız parlamentdə. Məncə də bu lazımdır mütləq sürətdə. Qalır istifadə olun, o da vətəndaşdır, yol həm də onundur. Demək burada hər bir insanın hüquqları qorunmalıdır. Sürənin hüquqları qorunmalıdır. Onun üçün də dövlət baxırsa son baxlar, şəhərin hətta mərkəzə başlanılıb, yavaş-yavaş kənarlarda getməyə başlayıb, xüsusi velosiped yolları və onlardan məncə skuterlərdə istifadə edə bilərlər. Məncə hələlik. Hələlik icazə verilir. Və icazə verilir, bəli. Bir çox ölkələrdə var bu təcrübə. Yəni velosiped üçün zor yaradır. Skuterlər, hətta kiçik mühərrikli mopedlər, yəni 50 kub santimetrə qədər olanlara da icazə verilir. Məsələn, mən bunu Türkiyədə, Antalya'da gördüm. Var bu təcrübə. Tətbiq olunur. Amma elə tətbiq olunur ki, mövcud yol şəbəkəsinə təsir eləmir də, məsələn, başqa yollar üçün şərait yaradırlar ki, avtomobillər də tıxacda qalmasın. Yolu daraltmaq nisbətində olanda çətinləşir. Başqa yerlər var, qıraqda da tam çox gözəl yer var deyə, amma yerlər var, tam mərkəz hissələrdə orada artıq yola məcburən, yola girilir. Bu bizə nə verəcək gələcəkdə, nə gözləyir? Düşünürəm ki, təhlükəsi nəzərə alınmasın burada, velosipedlər və skuterlərin dediyimiz kimi yola çıxmaması üçün. Və əgər o yol nəzərə alınıbsa, ona xüsusi qeyd olunubsa, oradan gedə bilərlər, bura çıxacaqlar, cərimən olacaqlar. Bunun, bu artıq ona hazırlanır. Mən sizə deyim, bu yenə də yolun tənzimlənməsinə, avtomobillərə həm mane olmasın, həm müştürməsi gedişində problem çıxmasın deyədir. Və bu məsələ ilə bağlı yenə də vətəndaşların da diqqətinə çatdırmaq lazımdır ki, hətta avtomobil olmayan yerlərdə, məsələn, bulvarda mən görürəm, və yaxud kiçik döngələrdə mən görürəm ki, çox sürətlə gənclər əsasən gedirlər, çox təhlükə yaradırlar, hətta skuterlərlə mən görmüşəm, vətəndaşlar da qorxur, narahat olurlar, getdiyi yerdə qabana çıxırlar. Birdən bax, bu mənada artıq bax burada, bax qanunu qoyduq kənara, qaydalar lazımdır. Çünki elə var, elə məsələlər, məsələn, avtobusa böyük yer vermək heç o bizim qanun kimi olmuyor, amma qaydadır. Bu bizim milli dəyərimizdir. Və bunun dünyaya yayılması olan bir məsələdir. Mən bunu xaricdə oluyorum ki, yenə bir şey çaşıblar. Yapamayda biz metroda hamımız birdən qalxdıq, bir hamilə qadın gəlmişdi. Yaponlar sona qədər sanıb bizə baxdılar, bunlar kimdilər, niyə belə elədilər? Bu boy yapamayda dəyat olan xalq metroda bilmir ki, məsələn üçün, onlar yəni yoxdur ki, hamilə qadına yer, biz hamımız birdən durduq. Biz bir demədən bir görürük və hamı bizə baxırdılar. İbari planetdən gəlmişik. Halbuki yaponlar biz böyümə dəyata malikdilər. Onların çox özlərinə texnologiyası var. Amma yəni o bizim dəyərimizdir, onu qorumalıyıq. Bu qaydadır. Heç o qanunu salmamışıq. Amma bax bu da bulvara niyə çıxırsınız? Gəzməyə, sağlam qalmaq üçün. Bəli. Skuterlə bulvarda bu şou bizə lazımdırmı? Yəni bunlar üçün bəlkə bir ayrı bir yer ayırsalar. Orada da elə bir hissə var. Keçsinlər o enerjini orada. Orada da bir hissə var. Bulvarda nəzər tutulub. Bulvar idarəsi nəzər tutub onu. Velosipedlər üçün tamam başqa cızıq var, başqa yol var. Hətta ortada cib döşənib və kənarda olan yolu var. Amma yenə də deyirəm, nəzər tutublar, dövlət siz bütün imkanlarını istifadə edir ki, hansısa bir şey tənzimləsin. Amma yenə də vətəndaşın özünü, dediyim kimi, bu qaydalar bilməsi lazımdır. İnsanların gül olduğu yerdə onu sürmək olmaz, əziz vətəndaşım, əziz dostum. Artıq sənə yer ayrılıb. Yer ayrılmayıbsa, çox aşağı sürətlə insan gedişlə uyğun eləməlisən. Çünki kütləvi sürətlə sənin hüququn, sənə falan o insanın hüququ başqalarının hüququ pozaraq yerinə yetirməliysən, artıq orada hüquq pozuntusudur. O mənada düşünürəm ki, burada dövlət paralel qanunlar da bunu tənzimləməlidir. Dövlət imkandakı yollar çəkməlidir, şərait yaratmalıdır, bu öz yerində. Vətəndaş da, bizlər də, mən də özüm də orada, vətəndaş olaraq biz özümüz də baxmalıyıq ki, elə məsələ vətəndaş o mən deməyəcək. Çünki o qanunu salmaq istəmir. Amma o qaydadır, əziz dostum, əziz İnsan əziz qardaşım, bacım, o mənada artıq o qaydalara rəayət etməyimiz lazımdır. Bu da tənzimlənməlidir. Qanunun yanında qayda olan da daha yaxşı tənzimlənir. Mən sizə təşəkkür edirəm bu qərarə. Çox sağ olun ki, bizə vaxt ayırdınız.
Əziz dostlar, Milli Məclisin deputatı Vüqar İskəndərov bizim qonağımız idi. Biz yol hərəkəti təhlükəsizliyi ilə bağlı bir çox məqamlara toxunduq. Növbəti buraxılışlarda görüşənədək. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.